Thank you.
bayram bizi təbrik edirəm. Necə belə illərə çıxaq. Sağ olun sizdən bahəm. Allah qanımızı, bərəkətimizi versin. Amin. O gün olsun, Allah qorşuluqda nəsli gələməsin sizin. Sağ ol, Allah razı olsun. Bayramın yenə də nübarək. Sağ ol, Allah razı olsun. Allah kabul eləsin. Allah kabul eləsin. Bunu hara qoyaq indi? Allah ona da sünnət eləsin. Amin. Amin. Nəniyyətə kəsibsə Allah kabul eləsin. Allah bu rəyində qoymasın. Nəniyyət eləyib Allah kabul eləsin. Amin.
Bugünkü günleri kurban bayramıdır. Hamısının bayramı mübarek. Uzaqdan, yaxından, xaricdən bizə baxanların hamısının bayramını təbrik edirik. Allah təala bu qurban tikəsindən hamısına qismət eləsin. Amin. Kim arzulayıb, kimsə qurban tikəsi deyib ki, qurban keçərəm. Allah onları da qəbul eləsin. Amin. Bu günləri biz qurban tikəsindən nehrə yağı ilə iç salatı hazırlamışıq. Çox gözəl, çox dadı. Bir də budundan bastırma hazırlanıb. Budundan. Çox gözəl çıxıb. İkisi də dadlıdır. Qurban tikəsidir. Allah hamısına qismət eləsin. Hamısına. Amin. Сегодня наша Пасха. Наша Пасха имя Qurban bayramı. Баран резали мы. Qurban bayramı. За это мы обед готовили. Очень вкусный получил. Обед очень вкусный получил. Мы тоже поздравляю с праздником. Мы тоже с праздником. Thank you.
Ot, this ot, sonny, ot, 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 ot. I'm with him, with him, I'm with him, I'm with him, I'm with him, I'm with him.
Maşallah. Xəmirimiz nə gözəldir.
Sen onu kes, ben bunu fırladım. I'm moving.
Ha valla. Ne var ha? Ne var? Çok tatlıdır. Çok lezzetlidir. Çok tatlıdır. Adam yemeğiyle ister hele gitsin.
Hı.
kitchenimizde çok güzel çıkıp çok tatlıdır. İki cür hazırlanır. Hem kuzlu, hem pavidlali. İkisi de çok lezzetlidir, çok.
Trenik hazırlamışım. Çok güzeldi. Tatlı da, lezzetli de.